Daha 13 memat mina təmizləyən qurğu Azərbaycana gətiriləcək. Torpaqlarımız işğaldan azad edildikdən sonra ən çox tələbatın olduğu mina təmizləyənləri əsasən Qardaş Türkiyədən alırıq. İstanbulda keçirilən Beynəlxalq Müdafiə Sənayesi sərgisində də bu qurğular nümayiş olunur. Daha ətraflı əməkdaşımızın reportajında. Memat mina təmizləyən qurğuları. Bugün bu qurğulardan ərazilərimizin minalardan təmizlənməsində geniş istifadə edilir. İstanbulda keçirilən Beynəlxalq Müdafiə Sənayesi sərgisində 44 günlük vətən müharibəsində istifadə edilən silahlarla yanaşı memat qurğularda nümayiş olunur. Qeyd edim ki, mematlar müxtəlif hava şəraitində, hətta ən çətin VLF-də belə saatdə 2 kvadrat kilometr ərazini təmizləyə bilirlər. Türkiyənin müdafiə sənayesi məhsulu olan mematlar vətən müharibəsindən sonra böyük tələbat nəzərə alınaraq istehsalçı şirkət Asfalt tərəfindən Azərbaycana təhvil verilib. İlk partiyada 7 ədəd memat mina təmizləyən qurğu ölkəmizə gətirilib. Yaxın vaxtlarda daha 13 qurğunun ölkəmizə gətirilməsi planlaşdırılır. Azərbaycanda Ermeni işgalindən qurtarılan bölgələrdəki mayınların temizlənməsi için Azərbaycan Savunma Bakanlığı'nca ihtiyaç duyulan mayın temizleme araçlarına yönelik bir talep durumu söz konusuydu bundan aylar öncesinde. Bununla alakalı Müdafiye Nazırlığı ile birebir görüşmelerimiz devam etmişti. Kendi ordumuza, TSK'ya teslim edeceğimiz mematları bekletip Azerbaycan'daki acil ihtiyaçların giderilmesine yönelik bize sevk edecek olan mematları Azerbaycan'a sevk ettik. Hali hazırda Azerbaycan'da toplamda 20 adet için anlaşma imzalanmıştı. Bunlardan 7 adeti teslim edildi. 13 adeti de kısa süre içerisinde teslim edilecek. Torpağın 20-25 santimetre derinliğine nüfuz eden başlıklara malik memat hem piyada hem de tank əleyhinə minalara karşı effektli istifade olunur. 8 kilograma kadar tratilli minaların mahvedilmesinde istifade olunan bu qurğular mesafeden idare edilir. Elgiz Nəbili, Ramin Hüseynov, Səma Hüseynova, İTV Xəbər, İstanbul.